Azərbaycan dünyanın aparıcı texnologiya şirkətlərindən biri BYD ilə elektrobusların alınması və yerli istehsalının təşkili üzrə çərçivə sazişi imzalayıb. Sənəd Azərbaycanın İqtisadiyyat və Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirlikləri ilə Çinin BYD şirkəti arasında imzalanıb. Çərçivə sazişi əsasında Azərbaycana 160 ədəd elektrik mühərrikli avtobus və 100 ədəd enerji doldurma aparatı gətiriləcək. Həmçinin 2025-ci ildən yerli elektrobus istehsalının qurulması və ehtiyat hissələrinin mərhələli şəkildə lokallaşdırılması nəzərdə tutulur. İqtisadiyyat Nazirliyinin şöbə müdiri Zamir Dibirovun sözlərinə görə, Azərbaycan bu layihə ilə iqlim dəyişiklikləri ilə mübarizə üzrə qlobal səylərə sadiqliyini bir daha vurğulayıb. Çərçivə sazişi elektrik mühərrikli avtobusların alınmasını, onların xidmətlərinin göstərilməsini, ölkəmizdə istehsalın qurulmasını və lokallaşdırılmasını nəzərdə tutur. Sazişin məqsədi ölkəmizdə elektrik nəqliyyat infrastrukturunun inkişafı, sərnişinlərin rahatlığının təmin edilməsi və ətraf mühitə zərərli təsirinin azaldılması, habelə ölkənin ekoloji vəziyyətinin yaxşılaşdırılmasıdır. Bu il Azərbaycanın ev sahibliyi edəcəyi Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişiklikləri üzrə Çərçivə Konvensiyasının tərəflər konfransı ərəfəsində sözügedən müqavilənin imzalanması ölkəmizin iqlim dəyişiklikləri ilə mübarizə üzrə qlobal səylərə sadiqliyini bir daha vurğulayır. 1995-ci ildə yaradılmış BYD şirkəti 2023-cü ildə 3 milyon elektromobil satışı ilə dünya birincisi olub. Şirkət avtomobil istehsalı, elektronika, elektrik batareyaları, bərpa olunan enerji və dəmir yolu nəqliyyatı sahələrində son yenilikləri təqdim etməsi ilə seçilir. Bu il Bakıda marşrut xəttinə çıxarılması planlaşdırılan elektrobuslar bu şirkətdən alınacaq. Ölkə prezidentinin müvafiq sərəncamı ilə elektrik mühərrikli avtobusların ölkəmizdə bu sahədə istehsalı həyata keçirilən şirkətdən alınması qərarı verilib. Azərbaycanda elektrik mühərrikli avtobus istehsalı müəssisəsi fəaliyyəti başladıqdan sonra isə tələbatda daxili istehsal hesabına yönələcək. Hazırki mərhələdə Bakubas MMC tərəfindən BYD şirkətindən 160 ədəd elektrik mühərrikli avtobus və 100 ədəd enerji doldurma aparatı alınacaq. Avtobusların 31 oktyabr 2024-cü il tarixinədək mərhələli şəkildə gətirilərək Bakı şəhərinə marşrut xəttinə çıxarılması planlaşdırılır. Bu əməkdaşlıq çərçivəsində 2025-ci ildə elektrobusların yerli istehsalının qurulması planlaşdırılır. Həmçinin ehtiyat hissələrinin mərhələli şəkildə lokallaşdırılması nəzərdə tutulur. Lokallaşdırma 2030-cu ilədək avtobusların ümumi maya dəyərinin 40%-ni təşkil edəcək. BYD Sumqayıt Kimya Sənaye Parkında elektrobus istehsalı üzrə birgə müəssisə yaradılmasına 34 milyon dollar həcmində investisiya qoymağı nəzərdə tutur. Layihədə Azərbaycan investisiya şirkəti də payçı kimi iştirak edəcək. Müəssisənin illik istehsal gücünün 500 ədəd olması nəzərdə tutulur. Layihə çərçivəsində 800 yeni iş yerinin yaradılması planlaşdırılır. Saziş çərçivəsində BYD şirkəti ölkəmizdə əlavə dəyər zəncirinin inkişaf etdirilməsi məqsədi ilə yeni istehsal sahələrinə də investisiya qoymağı nəzərdə tutur. Belə ki, şirkətlə 2026-cı ildən aşağı tonnajlı yük elektrik avtomobillərinin, kommunal təsərrüfat üçün elektrik mühərrikli avtomobil nəqliyyat vasitələrinin, elektrik mühərrikli minik avtomobilin istehsalı və 2028-ci ildən isə elektrik enerjisinin saxlanması üçün batareyaların yığımı kimi sahələrdə əməkdaşlıq planlaşdırılır. Bu layihələr üzrə yaradılacaq birgə müəssisə tərəfindən ümumilikdə 60 milyon ABŞ dolları məbləğində əlavə investisiyanın qoyulması planlaşdırılır. Göründüyü kimi Azərbaycan nəqliyyat sisteminin ekoloji cəhətdən təmizlənməsi və atmosferə atılan tullantıların azaldılması üzrə gerçəkləşdirdiyi layihə davamlı xarakter alır. Bu, iqlim dəyişikliklərinə qarşı mübarizədə qlobal səylərə dəstək verilməsi ilə yanaşı, ölkə iqtisadiyyatında yeni, elm tutarlı sektorların yaradılmasına imkan verir. Bununla Azərbaycan iqtisadiyyatı həm də 4-cü sənaye inqilabının şərtləndirdiyi qlobal çağırışlar fonunda yeni dayanıqlı inkişaf mərhələsinə qədəm qoyur.